Noyabrın 8-də Bakının Xətai rayonunun Əhmədli qəsəbəsində 14 nömrəli şəhər poliklinikasının açılışı olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev poliklinikanın açılışında iştirak edib. Ötən il aprelin 1-də Prezident İlham Əliyev Əhmədli qəsəbəsinin sosial-iqtisadi inkişafı ilə bağlı həyata keçirilən işlərə tanış olarkən, burada yeni poliklinikanın tikilməsinə dair tapşırıqlarını vermişdi. Dövlətimizin başçısının 2011-ci il 1 aprel tarixli sərəncamı ilə bu tip müəssisəsinin inkişası üçün 1,5 milyon manat vəsait ayrılmışdı. Əhmədli qəsəbəsinə gələn Prezident İlham Əliyev poliklinikanın əvvəlki və hazırki vəziyyətini əks etdirən şəkillərdən ibarət stendə baxdı. Xətai rayon icra hakimiyyətinin başçısı Razim Məmmədov məlumat verdi ki, poliklinikanın 1936-cı ildə inşa edilmiş, əvvəlki binasında məktəb fəaliyyət göstərmiş. 1991-ci ildə öz təyinatı üzrə istifadə olunmağa başlanıb. Poliklinika 15 min nəfərədək əhaliyə, həmçinin bu ərazidə yaşayan Böyük Vətən müharibəsi əllərinə və iştirakçılarına, Qarabağ müharibəsi əllərinə, şəhid ailələrinə, 400-ədək qaçqın və məcburi köçkünə tibbi xidmət göstərir. Xidmət ərazisində yaşlı əhalinin və uşaqlarının da sayı çoxdur. Bu insanların digər yerlərə stasionar müalicəyə getmələri onlar üçün həmişə çətinliklər yaradırdı. Poliklinikanın yeni binasının istifadə verilməsi ilə əhaliyə tibbi xidmətin göstərilməsində bir çox məsələlər həll olunacaq. Prezident İlham Əliyev poliklinikanın rəmzi açılışını bildirən lenti kəsdi, yaradılan şəraitlə tanış oldu. Boyda Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin ölkəmizə səhiyyənin inkişafına diqqət və qayğısını əks etdirən fotoqüşə yaradılıb. Bildirildi ki, səhiyyə ocağının müasir memarlıq üslubunda inşa olunmuş 3 mərtəbəli yeni binasının sahəsi 3,6 min kvadrat metrdir. Burada 80 nəfərlik tibbi heyət əhaliyə xidmət göstərəcək. Dövlətimizin başçısı poliklinikada funksional diaqnostika şöbəsində yaradılan şəraitlə tanış oldu. Burada stasionar ultrasəs müayinəsi, rentgen kabineti, klinik laboratoriya, ultrasəs və elektroforez aparatları ilə təchiz olunmuş fizioterapiya otaqları var. Poliklinikada 25 nəfərlik bufet də vardır. Poliklinikanın terapiya şöbəsi ilə tanış olan Prezident İlham Əliyev bildirildi ki, burada fəaliyyət göstərən müxtəlif şöbələrdə ən müasir tibbi avadanlıq quraşdırılıb, əhaliyə keyfiyyətli tibbi xidmətin göstərilməsi üçün lazım olan bütün şərait yaradılıb. Poliklinikanın eyvanının ətrafı seyrədən dövlətimizin başçısına məlumat verildi ki, eyni zamanda 2000 kvadrat metr ərazidə abadlıq işləri aparılıb, yaşıllıq zolaqları salınıb, ağac və gül kolları əkilib. Müasir işıqlandırma sistemi quraşdırılıb. Həmçinin qəsəbənin bir sıra küçələrinə yeni asfalt örtük salınıb. Poliklinikada yaradılmış şəraitlə tanışlıqdan sonra Prezident İlham Əliyev 2011-ci ilin aprelində Əhmədli qəsəbəsində ictimaiyyətin nümayəndələri ilə görüşdə iştirak edən qəsəbə sakini Qurbanəli Əlizadə ilə söhbət etdi. Necəsiniz? Hoş geldiniz. Sağ olun. Hoş gördük. Gələn qədəmləriniz var olsun. Allah sizə yar olsun. Möhtərəm prezidentim, belə möhtəşəm xəstəxananı xalqımıza siz hədiyyələdiniz. Təbrik edirəm. Sabahda gözəl bayramdır. Dövlət bayrağı günüdür. Dövlət bayrağı. Bu Ərəfədə bu gözəl poliklinikanın əslində bu xəstəxanadır. Xəstəxananın açılışında. Mən dedim, biz bugün görüşürük. Güzel güzel. Və keçən dəfə qəsəbə sakinləri ilə görüşdə bu məsələ qaldırıldı. Yəni, əsas iki məsələ qaldırılmışdır. Birinci yol məsələsidir, o da indi öz həlini tapır. İkincisi, poliklinikanın yenidən qurulması. İndi əvvəlki şəkillər də burada var, siz də yaxşı hatırlayırsınız. Əvvəlki vəziyyət necə idi? İndi belə gözəl, möhtəşəm tibb ocağı yaradıldı və sakinlərə xidmət göstərəcək. Sizi təbrik edirəm. Sağ olun. Ancaq hələ görüləsi işlər çoxdur. Çoxdur. Ölkə üzrə bütün yerlərdə belə gözəl tibb ocaqları yaradılır. İnşallah gələcək illərdə daha da böyük işlər görəcəyik. Sizi təbrik edirəm. Sağ olun. Sağ olun. Sağ olun.